No, he just stood up. No, he's right. If he didn't know, he would start swinging punches. Oh. But no, he's alright. He enjoyed it. Oh, cut me in the leaf. Yeah. Надо быть алхимиком. Как алхимик, да? Да, алхимик, да, да. А сейчас что мы делаем? Ой. Пустите, пожалуйста. А его всегда подкрадили. How much? Video. Yeah, no, brilliant. I'll pay extra next time. Really? And olive? But this comes with a bigger fist. Can I just pay rent and just go live down there? I need to get myself to a bank. Yeah, they wipe their magic well. Go in with everything, come out with nothing. Nice and nice, man. Oh, no, I don't know. My friend is London, man. Oh, that's fabulous, man. Я зажигаю. Вы берите эту, ставьте здесь, и до конца. Вот это надо пить? Да, с этого. С этого? Еще нет, только по команде, да. Берите. Когда я скажу. Хорошо. Начинайте пить. Быстренько. Еще. Во. Ням. Тест. Охлашми. Охлашми.
bura Tallinin hündür yeridir, qədim Tallinə baxmaq üçün biz bura çıxmışıq. Turistlərin hamısı gəlib burada ziyarət edirlər. Böyük bir gəmidir. Gəminin adı Star'dır. Bu gəminin 9-cu mərtəbəsindəyik. Deməli, aşağı mərtəbələr ancaq maşınların aparılması üçündür. 7-8-9-da piyadalar üçündür, yəni sərnişinlər üçündür. Bütün mərtəbələr bu, yol 2 saatlıq olduğuna görə hamısında bar, kafe, restoran, magazin bax, belə 2 saat oturursan. Bu gəminin bax 9-cu mərtəbəsinin bax eninə gedirəm bu tərəfin. Hətta bax, uşaqlar üçün də əyləncə yeri var burada. Uşaqlar, uşaqlı sərnişinlər gedəndə uşaqlarını rahat olurlar. Nəzarətçi altında qiymətlər də çox münasibdir. Çox gözəl, şükür şəraiti olan bir ulduz gəmisidir.
Gözətçidir bəlkə. Bəlkə. Belə gedir, sağa gedir. Belə gedir, ondan sola gedir. Yaxşı. Komple şekilde düşünüyorum.